Yenə xoş gördük əziz tamaşaçılar. Həftənin 3-cü günü eyni saatda, saat 5-də biz Tibnamədə sizinlə görüşürük. Tibnamədə bu dəfə də maraqlı olacaq. Çox rəngarəng mövzumuz var. Əsas mövzumuz, əsas mərzimiz, maraqlı mövzumuz olacaq. Psixoloji durumlar, neqativ fikirlərdən necə çıxa bilərik? Bizi izləyin. Bir də hər dəfə olduğu kimi mən sizə qeyd eləmişdim, biz maraqlı bitkiləri qeyd eləyəcəyik. Bu bitkilər necə istifadə olunur və hazır şəkildə necə qəbul etmək olar? Tibnamə verilişi bu bitkiləri göstərmədən öncə qeyd edeyim ki, Apifitoterapiya Mərkəzinin baş sponsorluğu ilə Propoz Təbii Məhsullar Mərkəzinin sponsorluğu ilə Tibnamə verilişi hər həftə efirdədir. Apifitoterapiya Mərkəzi həm qədim xalq təbiət üsulları, hicama, zəli terapiya, arıbatırma, fizioterapiya və yanaşı olaraq müasir tibb, endokrinologiya, kosmetologiya, dietologiya, andrologiya və klinik psixologiya. Bunlar müştərək şəkildə çalışır. Yanaşı olaraq qeyd edə bilərəm ki, Apifitoterapiya Mərkəzinin nəzdində STBL Estetik stomatologiya mərkəzi fəaliyyət göstərir, implantologiya, ortodontiya, diş əti müalicəsi, həmçinin uşaq stomatologiyası müştərək şəkildə hər bir ayrı-ayrılıqda mütəxəffis şəkər mütəxəssislər tərəfindən həyata keçirilir. Propoz Təbii Məhsullar Mərkəzindən isə biz gördüyümüz bal, təbii məhsullar, arı südü, bitki yığımları, bitki yağları və hər birini biz bütün arı məhsullarını və təbii məhsulları Propoz Mərkəzindən əldə edə bilərik. Mən sizə bugün qaraciyərin piylənməsi, qaraciyərdə öddə durğunluğu olan insanlar üçün çox yaxşı bitkiləri göstərəcəm. Bitkilərimizi göstərmədən öncə qeyd etmək istəyirəm ki, bunu dəmləmə şəkildə də istifadə etmək olar, bərabər şəkildə. Soldan birinci başlasaq, bu ənginar. Ənginar meyvəsinin meyvə hissəsi, bir də meyvənin ətrafında olacaq hissəsi və yaxud da yarpağından istifadə edirik. Bu gördüyümüz ənginar. Lavanda, lavandanı biz geniş istifadə edirik. Lavandanın hətta burada çox gözəl qoxusu da gəlir. Lavanda bitkisi. Alaqanqal toxumu, Rasarovşa adından tanınır. Alaqanqal toxumu da Azərbaycanda kifayət qədər bitir. Və yanaşı olaraq zəncirotunun kökü, zəncirot kökü də Advançıq adından çox məşhurdur. Və bu bitkilər görünəcək qədər, yəni hər əsindən bir xörək qaşığı qədər hissə götürülür. 400 milli qaynar suda dəmlənilir. 200 milli səhər, 200 milli axşam yeməkdən yarım saat əvvəl daxilə qəbul olunur. Qeyd edirəm, ənginar meyvəsi və ya yarpağı, lavanda çiçəyi, alaqanqalın toxumu və zəncirotunun kökü. Və bəzən insanlar qeyd edirlər ki, biz bunu dəmləməyə vaxt edə bilmirik və yaxud da bunu hazır şəkildə necə əldə etmək olar? Hepanur kapsulunu misal göstərə bilərəm. Hepanur kapsulu qeyd olunacaq bu 4 bitki, zəncirotu kökü, alaqanqal toxumu, lavanda çiçəyi və ənginar meyvəsindən ibarət olub və bunu 12 yaşdan yuxarı hər kəs istifadə edə bilər. Öd daşı xəstəliyindən tutmuş qaraciyər pillənməsi, qaraciyərin hepatozu, hepatitlər zamanı, həzm pozğunluğu olanlar hepanurdan istifadə edə bilərlər. Hepanurun tərkib müəllifliyi, araşdırmasını bərabər Türkiyədə aparmışıq. Hal-hazırda Azərbaycanda var və əldə edə bilərsiniz apteklərdən və Propoz Təbii Məhsullar Mərkəzindən. Gündə profilaktik olaraq 2 kapsul yemək arası və ya yeməkdən öncə və ya müalicə müddətinə görə gündə 3 dəfə və yaxud da 2 kapsuldan 2 dəfə yemək arası və yaxud da yeməkdən öncə daxilə qəbul etmək olar. Biz Tibnamədə bizim öz qanunumuz var ki, Instagram səhifəmizə gələn sualları cavablandıracağıq. Bu dəfəki suallarımız daha çox üstünlük təşkil edir psixoloji mövzuda. Apifitoterapiya Mərkəzinin həkim, psixoterapevti, klinik psixologu, uzun zaman sizlərin də tanıdığınız, əksiyyətinizin sevimlisi və bizim dostumuz Əli Nağıyev dəvət edirəm. Əli doktor, xoş gördük Əli doktor. Çox sağ olun, mənim. Çox sağ olun, doktor. Əli doktor, biz Instagram səhifəmizə, Apifitoterapiya Mərkəzinin Instagram səhifəsinə gələn suallardan ilə başlayaq və müzakirəmizi davam etdirək. Bizim maraqlı suallardan birindən başlayacağım. Sual verilir ki, negativ fikirlərin bizim psixikamıza təsiri və bu təsirlərdən necə qorunmaq olar və yanaşı olaraq necə olur ki, bədənimizə də təsir edir, nəinki psixikamıza, bədənimizə də təsir edir. Bu barədə bir mövzumuzə başlayaq. Bu əslində başlanğıc yox, bütün geniş mövzudur belə baxanda, çox geniş sualdır. Ümumiyyətlə, negativ deyəndə mənfi fikirlərdə sadə elinə desək, mənfi fikirlər nə deməkdir? Mənfi fikir odur ki, biz televiziyadan, sosial şəbəkələrdən, məsəl üçün Çində koronavirus çıxdı. Mənfi fikir, mənfi informasiya yayılmasıdır. Demək, zahirdən gələn mənfi informasiyalar var. Bir də bizim daxilimizdən gələn mənfi informasiyalar var. O da tərbiyəmizdən asılı. Uşaqlıqdan aldığımız psixi travmalar,
neçənci uşaq olmuşuq evdə, bizə münasibət necə olub, sevgi payımız ala bilmişik ya yox, deprivasiyaya uğramışıq ya yox. O da daxildən gələn mənfi informasiyalar. Bunlar təbii ki, müəyyən situasiyalara təsirini göstərir. Məsələn, zahirdən gələn mənfi informasiyalar birbaşa psixotravma edici təsir edir. Psixotravma ilə uşaq usta belə deyir. Yəni, psixoloji travma verir və posttravmatik stres pozuntusu adlı bir nevroz yarada bilər. Onda şaxələri var. Gətir depressiya çıxarda bilər, daimi həyəcanlı vəziyyətlər, həyatdan təşviş pozuntusuna çıxarda bilər, panika halları var deyil, panika atak kimi çox adam tanıyır, panika tutmalarını gətirib çıxarda bilər. Bir dənə mənfi informasiya. Məsələn, məndə belə bir pasiyent olub ki, 2006-cı ildə deyəsən, quş qripi ilə bağlı bir toyuq yiyib bir məclisdə və gəlib, başlayıb birdən efirdə kanalda görüb ki, quş qripi belə gəldi, quş qripi belə getdi, qulaqası bu quş qripi haqqında ifadə olmaz. Birdən evdə anasına qayıdıb ki, mən bugün toyuq yemişəm, bala gərək yeməzdin də, qorxurdun ki, niyə yeyirdin, deyib anası və bugün o, neçə il keçir, 14 il sonra pasiyent bugün mənim qəbuluma gəlir posttravmatik stres pozuntusu ilə. Adam deyir, mən o illərdən çıxa bilmirəm, orada ilişib qalmışam. Adi bir mövzum, senin koronavirusu deyir, söhbət çıxdı, mən yenə qayıtdım o illərə ki, mən yenə bu virusa yolxacam. Hər il bir virus çıxarsa, yenə o gedib oraya çıxa bilir. Bütün negativ informasiya, həm daxilindən, həm zahirdən gələn bizim sağlamımıza təsir, sağlamlıq halımıza. Həm psixi sağlamlığımıza, həm də fiziki sağlamlığı yaxşı gediriz. Niyə? Çünki baxın, siz həkimsiniz də bilirsiniz, bizə bunu öyrədirlər. Neyroendokrin əlaqələr var. Seliyenin stres nəzəriyyələri var da. Gəlin sadə izah edək də bunu tamaşaçımız da bilsin. Məsələn, mən hər gün qorxuram. Düzdür mü, doktor? Hər gün qorxuramsa, misal üçün, mənə hər gün qorxu faktor. Məsələn, hər gün koronavirusu mən işlirəm efirdə və fikirləşirəm, tutaq ki. Və yaxud uşaqlıqda bir qohumumu itirmişəm, hər gün o biri qohumlarımı itirmək qorxusu keçirirəm. Hər ikisindirində həm zahiri egzogen təsir, həm daxili negativ informasiya. Demə, nə baş verəcək? Hər gün qorxan adam nə ifraz olunacaq qanda? Adrenalin, adrenalin adlı hormon ürək döyüncüsünü artırır. Adrenalin adlı hormon damarları daraldırır. Adrenalin bədəndə deməli suyun yığılmasına başlayır, meyil yaratmağa. Dil, dudaq, bulaq qurumağa başlayır, seyirli qışalar. Yəni, matum qutum qurudu məsələsi. Adrenalin bu cür bir gün, iki gün, üç gün, beş gün sonra davamlı bu stres vəziyyətini kompensə etmək üçün artıq adrenalin yox, yəni böyrəşdi vəzin qabıq maddəsi işə qoşulur. Kortizollar başlayır qanat çıxmağa. Kortizollar qanat çıxmağa başlayır, nə baş verəcək? Təzyiq qalxacaq. Bu da stres hormonu. Təzyiq qalxacaq. Yəni, su bədəndə yığılacaq, damara təzyiq qalxacaq. Ki, verin, günündə aldığımız negativ informasiya görün nə baş verir. Və üstə gəl, fikirləşin, adamda hipertoniya xəstəliyi var. Adamın 50 yaşı var. Oturub televizorda koronavirusa baxır. Birdən fikirləşir ki, mənim oğlum Çindən mal gətirir, ticarətlə məşğuldur. Və insult keçirir, geniş, beyində yayılmış insult keçirir. Damarlar daraldı avtomatik, təzyiq də var, üstə gəl, adam insult işini insult keçirə bilər. Təsəvvürsün, nə demək? Negativ informasiya o qədər ciddi bir şeydir. Və bunun qarşısı, buna münasibət necə olmalıdır sualda yaranırsa, doktor, bəs necə eləyək? Necə eləyəcəksiniz? Gəlin bu barədə bizə təlim keçək. Gəlin öyrədək ki, necə eləyək ki, maddi dünyada nə baş verir, versin, dağlar toza çevrilsin, yer altı üstə çevrilsin, sən daxilən sakit ol. Bunu öyrətmək olur insana. Və bu da mümkündür. Mümkündür. Mümkün olmasa, mən belə rahat və sakit olmalıyım. Əli doktor, bəs zahirdən gələn negativ bu pozulmalar yaradacaq faktorlar daha uzun zaman alır korreksiya olunmağına, yoxsa əvvəldən olan, daxildən gələn negativ? Belə sıralayacağım sizin üçün. Siz deyəndə mən bu arada düşündüm, maraqlı sualda həqiqətən. Deməli, daxildən gələn ən ağırı, deməli, birinci yerdə durur, daxillə zahir birləşəndə. Yəni ki, məsələn, kimisə yaxın qohumu qripdən nə vaxtsa itirən adam, bugün koronavirus işləndə görün, iki faktor birləşir və daha dərin. Bununla işləmək daha çətindir. Birbaşa bazada ölüm qorxusu var, yox olmaq qorxusu. İnsanların bu problemi budur, yox olmaq qorxusu. Özünü maddi bədən hesab edən bir ruhi varlıq yox olmaqdan qorxur. Və buradan da o negativ təsir olur. Deməli, birinci ən çətin odur. Həm zahir, həm daxil negativ məlumatlar birləşib bir xəstəlik halı, posttravmatik stres pozuntusu, onun da böyründə təşviş pozuntusu yaratsa. Görün, iki nevroz var ucaq, insanda artıq bunu işləmək daha çətindir. İkinci yerə durur daxili negativ informasiyalar, uşaqlıq travmaları, deprivasiya halı, müxtəlif də uşaqlıqdan gələn tərbiyə, yanlış tərbiyə üsullar, döylə-döylə böyüyən uşaq, atası alkoholik uşaq olan uşaq, evdə böyük uşaq olub deprivasiya olan uşaq, küsəyən və qəzəbli uşaq, müxtəlif uşaqlıq dövrün travmaları o çox ikinci yerə durur çətinliyə görə. Ən asandı bəli, zahiri informasiya ilə aparılan mübarizədir. O zahiri informasiya çox vaxt kognitiv yəni düşüncə təhlili insanı rahatladır. Düşüncə ilə araşdırırsan ki, bunun real axı gücü yoxdur,
onda insan sakitləşir. Məsələn, hepatit haqqında informasiyanın yaratdığı təsir. Də illər boyu efirdə mən bununla mübarizə aparıb çatdırmışam. Efirdən çox adam sakitləşdirmək olur ki, hepatitdən ölənlərin sayı, alkoholdan ölənlərin sayından 10 dəfə azdır. Qaraciyyər sirrozu götürsək, sirroza gətirib çıxaran faktorların 70% alkoholdur. Yalnız 3% hepatit C virusudur. Təsəvvürsə nə deməkdir? Yəni, insanlar yalancı xoflardan qorxular. Yollarda avtomobil qazalanan ölənlərin sayı hepatit C-dən və sirrozun ölənlərin sayından dəfələrcə çoxdur. Real qorxular qalıb, biz yalancı qorxuların peşinə, yəni arxasına izinə düşürük. Ona görə birinci çətinlik qarışıq olan vəziyyətdir, həm daxil, həm xarici faktorlar. İkinci çətinlik daxildən olan negatif hallar, travmaların təsirləri, üçüncü də zahirdəkilər işləmək daha asandır. Yəni üçüncü yerdə olur. Daxildən gələn negatif fikirlərdə ailənin böyük rolu var. Siz məsələn fərd olaraq onu korreksiya edən zaman ailəyə də ehtiyac olurmu? Əgər yaş 14-ə qədərdirsə mütləq ailəni çağırıram. Əgər yaş 14-ə qədərdirsə mən ailənin iştirakını vacib sayıram. Özü necə ha? Bir evdə ata, ana və nənə varsa üçü də gəlməlidir. Bir evdə neçə sakin yaşayırsa? Problemin kökü nənədə ola bilər, təsəvvür edirsiniz yəni. Uşağı gətirirlər, uşaq saçını yolur. Trichotillomania maniya deyirlər. Uşaq saçını yolaşdırır, problemin kökü nənədədir. Nənə ilə danışıb iş aparandan sonra, ailə ilə birlikdə iş aparandan sonra uşaq 3 gün içində saçını yolmalı buraxır. O etiraz formasıdır onun. Nənə və ana arasındakı mürəkkəb qarşılıqlı münasibətlər və atanın bu ortada qalmağı və qız uşağının ataya olan münasibətində problemlər. Atasının anasına, nənə, atanı anaya qarşı qoyur. Qız uşağı da atanı çox istədiyi üçün onun anasına qarşı, münasibətinə qarşı bir problem formalaşdırır, bir etiraz formalaşdırır. Bunu ailə ilə bir işləməsən, mən uşağı 7 yaşında qız uşağını öz etincə çıxarırlar. Cəm şəklində olması lazım. Yəni problem kökü haradadırsa, kökünü qurutmaq lazımdır. Yəni, al gerçəklik deyil. Bunu mən sübut etməyə həmişə hazıram, problemsizdir. Siz demiş, hava qışda sanki qaraltı daha çox olur, qaranlıqdan qorxanlar var. Zülmətdən qorxan insanlar qış, var. Qış, əslində, mən ölüm xatırlayıb, qış fəsillərin içində yaz doğuluşdursa, qış ölümdür də bilirəm. Əli doktor, qeyd edirlər ki, məsələn, kənardan, informasiya vasitəsindən, televiziyadan, internetdən hər hansı bir mənfi fikir öyrəndik. İlk vaxt insan bundan qorxmamaq, həyəcanlanmamaqdan ötürü və yaxud da özün necə ilk tərqin eləyə bilər? Bozbaş bir kişisə baxsın. Çevirsin kanalı YouTube açsın. Misal üçün deyirəm bunu, yəni zarafatla, hər yəni öz baxış bucağı var. Məsələn, dəyişsin baxdığı. Mütləq, çünki, baxa, bir dəqiq biz burada durmuşuq, yox. Müxtəlif radio dalğalar var bu dəqiqədə, düzdür mü? Məsələn, bugün bu radio qabiliyyəcini bu stolun üstə qoysaq, bu nöqtəyə, orada 106.2 tutsam bir kanal tutacaq, 107 başqa kanal tutacaq, 105 başqa kanal tutacaq. O demək ki, həmin radio oturan nöqtədə bütün dalğalar eyni zamanda keçir, düzdür mü? Radio nəyə kökləsək onu tuturuq, elə mi? Bu təfəkkür də o radio kimidir. Nəyə kökləsən, onu tutacaq. Negativi kök, yox, pozitivi kökləsən, əhval ruhiyyən yaxşı olacaq. Çox sadə bir metod budur. Yəni, sənə bugün Çində ölən 3 nəfər koronavirusdan ölən adamı sənə nə təsiri var ki bu dəqiqə? Sən oturub qəm çəkirsən. Ondan sonra açıq bir komediya bax. Nəyə köklədinsə, əhval ruhiyyən o cür olacaq. Bəli. Bu, bizim beynimiz radio qəbul edicidən böyükdə çox da fərqi yoxdur. Elə bilin ki, onlayn olan kompüterdir. Bu virtual gerçəklikdə onlayndayıq hamımız. Bu sizin, bu mənim kompüterimdir. Bu kompüter ruhun rahatlığına tabi olsa, ətraf gerçəklikdən viruslar, troyanlar, müxtəlif negativlər yüklənməyəcək. Gəlib də gedəcək, biz necə? Bu nə işdir biz? Bir də Əli doktor qeyd edirlər ki, məsələn, bizə də pasientlər gələndə, yaxın günlərdə də olmuşdu. Mən qida yeyirəm və yaxud da su içirəm, sanki mənim boğazımda nəsə var. Belə bir narahatçılıqla müraciətlər var idi. Bütün müayinələrdən keçib heç nə yoxdur. Amma düzəlmirəm. Psixogen, somatomorf dəyişikliklər olar. Somatomorf, yəni psixogen dəyişiklikdir, psixoloji dəyişiklikdir, amma somatomorf, yəni bədən xəstəliyini xatırladan. Çoxdur elə xəstəliklər, bədənim ağrıyır, əzələlərim ağrıyır. Nə bilim, doktor belim ağrıyır, illər boyu qarnım ağrıyır, boynum ağrıyır, gözlərim sanki uzağı görmür, dumanını görür. Boğazın vuruyor. Elə bir yad cisim var orada. Bəli, yad cisim var. Çox şey, bədəndə iynə gəzir. Yəni, somatomorf buna deyilir. Yəni, bədəndə real xəstəlik yoxdursa, bu psixogen. Qabaqlar buna bir başqa ad verirlər, məsələn, histerik nevroza qatırdılar. Sonra konversiyon bozuntular var. Konversiyalar da var. Bunlar ayrı şeydir, fərqlidir. Konversiyalar da, yəni, amma oxşarlıq nədir? Belə bədən xəstəliyi altında gizlənir bir nevi. Konversiya, məsəl üçün, başqa bir hal. Konversiya nədir? Tutaq ki, mən bir problemi həll edə bilmirəm. Bədənimdə xəstəlik axtarmağa başlayıram şuur altından ki, bu problemi mən ona görə həll edə bilmədim ki, axı mən xəstəyəm, mən yazı xəstəyəm, mən problemi necə həll edeyim? Şuur altı belə işləyir və adam bilmir ki, niyə xəstələndi.
niye problem yaşayacak, niye immuniteti zayıfladı birdenbire? Bu konversiyon hallar için, yani değişken, değişir de bir şey konversiyonla başka bir şey için özünü tezahür ettirir. Ve psikolojik kardeksiyenler bizim immunitetimiz de artırabilir. İnsan yeriyebilmiş. Yeriyebilmiş. Onu niye yeriyebilmiş? Çünkü bu fileşleşici kadındı, 35 yaşında, eri hayanat edip, hayanata karşısına işin diyebilmiş, birdenbire mesajı tutup, erine diyebilmiş, tergesine yol vermiş. Ama yeriyebilmiş, belli tutulu yeriyebilmiş. Ki şuralı ne deyir? Er mənə diqqət eləsin. Er de məcbur onu həkimlərə aparmaq və istərsən onu neyini diqqət payını erdən ucuq alır. Yoldaşı yerimeyen kişi tərzdən bunu tutulub məşğuləsinin yanına qaçmayacaq. Şuralı bu cür işləyir, konversiya yaradır tadında. Misal üçün belə bir pasiyon. Konversiyaya daha çox rast gəlir, belə çıxır. Konversiyalar budur. Bir de var, bayaq dediniz, o psixogen somatomorf hallar, bunlar da fərqli şeylərdir. Ama oxşar cevap ki, bədəndə əksini tapırdı. Xəstəlik kimi özünü göstərir. Maraqlı sorusu oradır ki, məsələn, adətən özlərində xəstəlik tapanda ilk ağlarına qorxduqları və narahat olduqları, internetdə də araşdırdıqları boğazım ağrıdırsa, xərçəngdən olar, qarnım ağrıdırsa, xərçəngdən olar. Çünki ölüm xofu var insanlarda. Bunu daha çox aşılayırlar və bəzən olur ki, xəstələrdə belə bir prinsip də olur. Bir qrupdan olacaq, bir neçə həkimə gedirlər. Məsələn, mən qida borumda narahatçılıq vardı, getdim, gəzərək. Gəzəcək şəkildə. Yəni o həkimlərin taleyində qazanmaq yazılmışdı o xəstənin hesabına. Bəli, ola bilər, olur. Amma əslində sıxıntı elə onun psixologiyadadır. Psixologiyasından. Çünki qorxular insanı hər cür problemə aparır, çıxarır. Qabaqlar da buna hipokondriya, isteriya deyərlər vəziyyətlərə. Özündə xəstəliyi axtarmaq. Məsələn, hipokondrik nevrozla sizə müraciət edənlər şifayət qədər çoxdur. Çox, əlbəttə. Bizim o problemlərlə özdə çox çətin problemlərdir, bunları həll etmək çətindir. Mən bir nəfər deyir, doktor, mənim qarnımda qurbağa var, həyatda da qurbağa yoxdur, rengin, endoskopiya. Yaxşıdır, gəlin bunu yıxaq əməliyyatı edək, zarafatla olan söhbət təbii. Deyək ki, bir qurbağanı çıxartdıqda sakitləşsin. Əməliyyatı uzadılar, yalandan bir səhvi dərikəsi yatdılar, iki dənə tikiş qoyurlar. Ayrında bir qurbağanı göstərir ki, bax qurbağanı çıxartdıq. Hə, doktor, rahatladın, nə yaxşı. Bir aydan sonra həkimə zəng gəlir ki, doktor, anasını çıxartmışsınız, amma deyən balalar qalıb, bax içəridə. O hissiyyat yenə davam edir. Ana çıxıb qurbağa, balalar içəridə qalıb, yaddan çıxıb, balalar çıxartmamışsınız. Yəni fikir davam edir də, o fikir həllini tapmazsa, xəstəni heç cürə xəstəliklərlə də sakitləşdirmək olmur. Yəni, o da beynində səbət kimi toplanıb. Yəni, o adam da ölüm xofu, yox olmaq qorxusu və onun xəstəliyi arxasını axtarmaq problemi var. Ümumiyyətlə, özəldir hər bir hadisə. O, axtaranda bilmir. Hər bir halda özəldir. Bəziləri daha bir məsələdən daha tez həyəcanlanırlar və biz həmişə deyirik ki, belə bir cümlələrimiz var. Su iç, özünü ələ al, filan. Amma bəzən keçmir. İnsanlar özləri necə ələ almalıdırlar? Hə, sadə məsələtlərdən bir nəfəslə oynamaqdır. O nəfəs gimnastikasla halları var. Məsələn, sakitləşməyin texniki vasitə bir tamaşaçılar deyə bilərəm. Nə burun tənəffüsü ilə. Burun tənəffüsü ümumiyyətlə təbii tənəffüsü yox formasını bilirsiniz də bu, yəni ki, nəfəsimiz təbii olaraq burunla alınmalıdır. Sakitləşmək üçün çox gözəl bir metod dərin nəfəs alıb, nəfəsini saxlayıb sonra uzun buraxmaqdır. Deməli 4 saniyə nəfəs alma, 2 saniyə saxlama, gözün yumulu olsa daha yaxşıdır və 6-7 saniyə ərzində də yenə burundan uzun buraxmaq nəfəsi. Burundan alınır. Dördə kimi salınır. Dördə kimi sayırıq. 2 saniyə təxminən saxladım. Sonra mümkün qədər uzun, yəni 7-8 saniyə ərzində uzatmaq və havanı ehtiyatla buraxmaq. Çox kəskin olmadan buraxmaq. Bu bizi, yəni ki, dərin tənəffüs, bu harbisi pranayamadan, yogadan gələn bir şeydir. İnsanı biraz sakitləşdirər. Nə qədər etmək lazımdır? Onu sakitləşənə qədər eləmək olar, heç zərər olmayan bir təmrindir, amma haradasa 20-25 say nəfəsdən sonra görürsün ki, sakitləşmə başlayır. Amma bu problemi həll etmir də. İlk yardım kimi təsir edir. İlk yardım kimi. Bir sürü panikaya düşən insanlar, maşına minir, sürür yolda, məsəl üçün düşür tunelə, basa-basa düşür, klaustrofobiyası var, panikası var. Bax, o vəziyyətlərdə biraz yardım edə bilər. İstənilən halda nevrozdan ölməyəcəksiniz, nevrozdan dəli də olmayacaqsınız, bunu bilsinlər. Dəli olmaq burada yoxdur, ölmək də yoxdur. Bundan ölə olmur və bundan dəli olan olmur. Amma həyat keyfiyyətimizi körlüyür. Təbii ki, nevroz ailəni də dağıdır, işindən də ola bilir, karyerası da bitə bilir. Gəlir boşanmaq üçün, yəni boşanmaq istəyir, o həyata çatmış qərbət, boşanmaq istəyir, mən qəbuma gəlməz də gəlirlər məhkəməyə verərlər, təqdim edərlər ərizələrini. Amma araşdırıram ki, ailənin dağılmasının səbəb bunların travmalardır, uşaqlıq travmalardır. Məsələn, kişi xeylağıdır, ailə gəlib, gənc ailə cütüdür, həyat yoldaşı buna etiraf edib ki, mən filan qadını səndən daha çox istəyirəm, amma ailəmi dağıtmaq istəmirəm.
Mən on, yataqda ancaq onu fikirləşirəm deyir. Qadın kişi etiraf edir. O həddə gələn qadın bunun qəlbinə girib ki, o qadın da ailəlidir. Bunun ünsiyyətdə olur, qəndə sevirsin. Və nə baş verir? Araşdırında görürəm ki, bunun anasını araşdıran atasını olanı məlum olur ki, bu anasından deprivasiya, sevgi payını almayıb. Və məlum olur ki, qadın anasını xatırladır buna. Və qanası da atasına məxsus olur, şuralı edib kompleksi də. Ana da atasının xanımı olduğu üçün, bu da gelib ailəli məhz anasına oxşayan xanımla ünsiyyətə girib və ondan aldığını heç kim qadına ala bilmir. Niyə? Çünki şuralıqla oyun oynayır. Amma sevgi anlamında, ruhi anlamda bu ailəsini evladını istəyir. Nə zamansa bu şuraltı bunda təmizlənə bilirmi? Bəli, onun üçün gəlirlər. Araşdırırsan, özünə deyirsən. Biz insan niyə nevroz olur? Nevroz həll edə bilməliyimiz, dərk edə bilmədiyimiz psixi problemlərin təzahürüdür. Onlar dərk olunmuş səviyyə qalxanda çox vaxt həllini tapır. Ona görə nevroz müalicəsində ən üstün terapiya kognitiv behavioral terapiyadır. Düşüncəni dəyişməklə, davranışı dəyişmək terapiyası. Bu ən güclü, ən öndə gedən digər terapiya metodları var, istifadə olunur, amma birinci yerdə budur, ilk göstəriş kimi. Düşüncəni dəyişməsi. Dünya Səhiyyə Təşkilatı bəli, kognitiv behavioral terapiyanı verir, nevrozların müalicəsində təqdim edir. İlk iki sırada, iki dənə belə metod var. Xüsusilə təcili psixoterapevtik yardım hallarında, posttravmatik hallarda. Hər şeyin təhlili səni problemdən çıxardır. Yəni, qorxunun mahiyyətini biləndə qorxu azalacaq, təbii ki. Əli doktor, məsələn, bizə xəstələr müraciət edir, bir xəstələrə bitkisini, arı məhsulunu, məsələn, propolisdən olacaq təbii məcunlar yazıram, digər bitkilər yazıram, reseptimizi yazırıq. Sizin seanslar necə keçir? Siz necə kömək edə bilirsiniz? Yəni, bizdə maraqlıdır, o vacib sual, çünki bizim terapiyamız psixoterapiya, biz fərqlidir əlbəttə. Psixoterapiya, demək, psixika ilə terapiya aparır. Psixika bir sözlə düzəlməz. Psixika məşqlərlə düzələr, təfəkkür dəyişməklə düzələr, şuur altında işləməklə düzələr, ona görə bir görüş yox, dəfələrcə görüşməyə ehtiyac yaranır. Mən klassik olaraq necə işləyirəm? İlkin qəbul, müəyyənləşdirirəm mənim patientimdir ya yox və buna nə qədər müalicə lazımdır. Həkim olduğum üçün müəyyən dərmanların, müəyyən çox ağır olmayan, ağır psixotroplar olmamaq şərtləri, dərmanların təyini və vacib olan seanslar, psixoterapevtik görüşlər, biz bir saatlıq seans konsultasiyalarımız. Bunlar bir saat ən az davam edir və ən minimal aralıqla həftədə bir dəfə. Amma ilk bazal modul 6 seansdır. Bu 4 seansa da enə bilər, 10 seansa da qalxa bilər. Amma 6 seans mənim ortalama təklif etdiyim moduldur. Beləliklə 4-6 həftə ərzində, həftədə bir dəfə, bəzi həftələr 2 dəfə olmaq şərti ilə seanslara gəlir pasiyent. Aradakı vaxtla buna məşqlər verirəm və bu şəkildə birgə işləmək yolu ilə psixi vəziyyətdən çıxartmaq şansı olur. Və elə bir pasiyent olmayıb ki, terapiya tarixində ki, o ən azı dediyimi eləməsə, eləsə yaxşılaşmamış olsun. Dediyim etsə yaxşılaşa bilir və sağala bilir. Çox sağ olun, doktor. Mən yenə də tipnaməni izləyənlərə qeyd eləmək istəyərəm ki, Əli doktor həkim psixoterapevt, klinik psixoloq olaraq apifitoterapiya mərkəzində çalışır. Nevrozlardan, nevrasteniyadan, nevrotik hallardan, psixi pozuntulardan əziyyət çəkənlər təbii ki, rahatlıqla müraciət edə bilərlər. Çünki Əli doktorun sahəsi çox genişdir. Həkim və psixoterapevt olması da bir üstünlükdür. Biz tibnamədə nələrə qeyd elədik, bitkilərdən danışdıq, ruhi sferamızdan danışdıq, son günlər olacaq negativ olayların orqanizmə təsirindən danışdıq, gələn suallarımızı cavablandırdıq. Verilişimizin baş sponsoru apifitoterapiya mərkəzi, bizim hər ikimizin çalışdığı mərkəz. Biz təbii üsullara üstünlük veririk və təbii üsullara üstünlük verənlərin klinikası sayılır apifitoterapiya mərkəzi. Apifitoterapiya mərkəzinin nəzdində Estebil estetik stomatologiya da fəaliyyət göstərir və burada implantologiya, irəli cərrahiyyə, uşaq stomatologiyası və protezlər bunların hər biri üçün ayrı-ayrı peşəkar mütəxəssislər məşğul olur və bizə hər zaman təbii üsullarla müalicə qeyd etdikdə bizim özümüzün də təyin etdiyimiz Propolis Təbii Məhsullar Mərkəzini qeyd edə bilərəm. Propolis Təbii Məhsullar Mərkəzindən müxtəlif çeşid bal, həm şanlı bal, arı südü, propolis, gülən və digər bitkiləri belə əldə edə bilərsiniz. Bizi izləməyi unutmayın, yenə maraqlı olacaq. Hər zaman bizi izləyin, eyni saatda, eyni vaxtda gələn görüşə qədər. Azərbaycanda ilk dəfə apifitoterapiya mərkəzi fəaliyyətə başlayıb. Burada sizi minillərin sınağından çıxmış müxtəlif təbii müalicə üsulları təklif olunur. İndi gücünüzü təbiətdən alacaqsınız. Belə ki, bu mərkəzdə bütün növ qurd xəstəliklərin bitkilərlə müalicəsi, immun sisteminin gücləndirilməsi, allergik xroniki bronxitlərin və astmanın apiterapevtik, yəni arı sancma vasitəsi ilə müalicəsi peşəkar həkim fitoterapevt Elnur Eldaroğlu tərəfindən yüksək səviyyədə həyata keçirilir.
Mərkəzdə eyni zamanda estetik və cərrahi stomatologiya, implantologiya, bütün növ protezlər, uşaq stomatologiyası, apifitoterapiya mərkəzində depressiya, təşviş, isterik hallar kimi nevrozların, cinsi zəiflik, yeni yetmə dövründə yaranan psixoloji problemlərin psixoterapiya, meditasiya, mantra, yoga ilə müalicəsi həkim-psixoterapevt Əli Nağıyev tərəfindən tətbiq edilir. Bundan başqa mərkəzdə müasir laboratoriya fəaliyyət göstərir və zəli ilə müalicə, hicama, yəni qan almaqla müalicə, kosmetologiya, dietologiya xidmətləri də təklif olunur. Apifitoterapiya mərkəzi, ənənəvi tibbə, qeyri-ənənəvi baxış.